Türkiyənin məşhur dizayner və model yeri Nur Yerlitaş son mənzilə yola salınıb. Oxu az xəbər verir ki, koronavirus səbəbi ilə cənazə mərasimi keçirilməyib. Nur Yerlitaş Ulus qəbristanlığında dəfn edilib. 2 il öncə beyin xərçəngi diaqnozu qoyulan və 6 ay daxilində 2 dəfə başında Ağır əməliyyat keçirən modeliyer ötən gün evində dünyasını dəyişib. Zincirli Kuyudakı qəbristanlığa gətirilən yerli taşın cənazəsinə yaxın dostu sənətçi Sibelcan da gəlib. Nurun ailəsi və qohumları qəbristanlığın qarşısında gözləyiblər. Modeliyerin vəsiyyəti ilə o Ulus qəbristanlığında anasının qəbrinin yanında dəfn edilib. Qeydinəcə modeldir. Nur Yerlitaş 11 avqust 1955-ci ildə İstanbulun Vefa mahalında anadan olub. Oğ karyerasına İtaliya'dan gətirdiyi aksesuarları satmaqla başlayıb. 80-ci illərdə Paris və Milanddan gətirdiyi paltarları sataraq moda biznesinə başlayıb. Sonrakı illərdə öz butiğini açıb və dizayn biznesinə daxil olub. O son illerde işte benim istilim Teleşosunun münsiflerinden biri olup Allah rahmet eylesin.